600 milyona dek tamaşaçı auditoriyası olan Avroviziya 1956-cı ildən keçirilməyə başlayan ən populyar musiqi müsabiqələrindəndir. Avropa Yayım İttifaqına üzv olan ölkələr arasında keçirilən beynəlxalq mahnı müsabiqəsində Azərbaycan 2008-ci ildən təmsil olunur. Avroviziya dünyanın ən uzun ömürlü musiqi hadisəsi kimi 2015-ci ildə Guinness-in rekordlar kitabına da düşüb. Hər il qalib ölkədə keçirilən müsabiqəyə bu dəfə Britaniyanın Liverpool şəhəri ev sahibliyi edəcək. Müsabiqənin ötən ilki qalibi Ukrayna olsa da, ölkədəki müharibə səbəbindən Britaniyada keçirilməsinə qərar verilib. Hər iki ölkənin bayrağı rəng sxem üçün logoda ilham mənbəyi kimi istifadə edilib. Logo ürəklərin birlikdə döyünməsini əks etdirir. Müsabiqə bu il mayın 9-u, 11-i və 13-ü tarixlərində baş tutacaq. Avroviziya 2023 beynəlxalq mahnı müsabiqəsində Azərbaycanı Tural Turan dueti təmsil edəcək. Tural və Turan Bağmanovlar ifa etdikləri mahnının həm də müəllifidirlər. Fəridə İsmailova, Mədəniyyət Xəbərləri.